tartışması 11. turun ən maraqlı görüşlərindən biri oldu, ən bol qollu görüşlərindən biri oldu. Uzun müddət, yəni Rəvan komandası son dəqiqələrə qədər burada hesabda irəlidə idi, ancaq bu hesabı qoruyub saxlaya bilmədi və Turan Rəvan qarşılaşması eşəçə başa çatdı. Topas Premier Ligasında 11. turun ən gərgin və bol qollu qarşılaşmalarından birini sizə təqdim edirik. Son vaxtlar inamlı çıxışı ilə öz azarkeşlərini sevindirən Tovuzun Turan komandası öz meydanında Tovuz şəhər stadionunda Rəvanla qarşılaşır. Rəvan komandası da yeni baş məşqçi Kemal Əlisbayçın gəlişindən sonra uğurlu nəticələr əldə etməyə başlayıb. İlk təhlükəli hücum Turan komandasındandır və görüşün 24-cü dəqiqəsində Murad Akikiyev hesabı açır təcrübəli futbolçu. Qapı qarşısına ötürməni iti bucaq altından dəqiq zərbə ilə tamamladı Murad Akikiyev. Qeyd edək ki, bu birinci hissədə vurulan yeganə qol idi Tovuz futbolçularının. Çox maraqlı qol, sevinci. Qoldan sonraki hərəkətlər ekranlara gəldi. Digər qollar isə ikinci hissədə vuruldu. İkinci hissədən fraqmentləri izləyirik. 76-cı dəqiqə Rəvan komandasının hücumu. Qapıya doğru zərbə dəqiqdir. Görüşün 76-cı dəqiqəsində Nemanja Vidaković fərqlənir və hesabı bərabərləşdirir. Serbiyalı forward qapı qarşısında nəzarətsiz qaldı. Bu mövsüm qol hesabını açmamışdı və bu Rəvan niyyətində bu mövsüm ilk qol idi Vidakovicin. Bundan 4 dəqiqə sonra yenə Rəvan komandası hücumdadır. Yenə qapı qarşısına ötürmə Vidakovic və Vidakovicin ikinci qolu 80-ci dəqiqədə reallaşır. Dubledir bu qarşılaşmada Serbiyalı hücumçu Nemanja Vidaković. Bu görüşdə əsas heyətdə onu meydana buraxmışdı Kemal Əlisbayç və etimadlara doğruldur. Ancaq Turan komandası sona qədər mübarizə aparır və hakimin əlavə etdiyi 4-cü dəqiqədə hesabı bərabərləşdirirlər. Bu dəfə qolun müəllifi Aleksandr Kurtskeviçdir. Müdafiəçi bu epizodda fərqlənir və Tovuz şəhər stadionunu ayağa qaldırır və eləliklə görüşdə başqa qol olmur və Turan Rəvanla qarşılaşmada hesab bərabər olur 2-2. Və Topas Premier Ligasında 11-ci turdan sonuncu qarşılaşmanı təqdim edəcəyik. Sumqayıt komandası Sumqayıtda Mehdi Hüseynzadə adına şəhər stadionunda Xəzər Lənkəranla qarşılaşırdı. Bu oyunda uzun müddət Sumqayıt komandası hesabda irəlidə oldu. Xəzər Lənkəran komandası yalnız son dəqiqələrdə məğlubiyyətdən yaxa qurtara bildi və yeri gəlmişkən bu oyundan sonra Xəzər Lənkəran komandasının baş məşqçisi Yunus Hüseynov klubdan ayrıldı, istefaya göndərildi və bu oyundan fraqmentləri izləyirik. Sumqayıt şəhər stadionu Topas Premier Ligasının 11-ci turunda meydan sahibləri Sumqayıt futbolçuları Xəzər Lənkəranı qəbul edirlər. Görüşün baş hakimi Əliyar Ağayevdir. Xəzər Lənkəran futbolçuları ağ geyimdə, Sumqayıt göy geyimdə çıxış edir bu qarşılaşmada. Qeyd edək ki, bu oyunda qollar ikinci hissədə vuruldu. İlk olaraq qarşılaşmanın 56-cı dəqiqəsi Sumqayıt komandası hücumdadır. Avtandil Hacıyev və hesab açılır. Təcrübəli müdafiəçi 56-cı dəqiqədə komandasının qolunu vurur Avtandil Hacıyev və Sumqayıt futbolçuları görüşdə hesabı açırlar. Xəzər Lənkəran komandası bundan sonra tam üstünlüyə gələnmişdi. Bütün komanda ilə hücuma keçmişdi Lənkəran futbolçuları və istədiyi qolu 75-ci dəqiqədə vurur Xəzər Lənkəran gənc futbolçu Kazım Kazımlı. Bərabərlik qolunun müəllifidir Xəzər Lənkəranın heyətində və bu oyunda vurulan sonuncu qoldur. Bundan sonra komandalardan heç birinə qədər səy göstərsələr də fərqlənə bilmirlər və Sumqayıt Xəzər Lənkəran görüşündə hesab bərabər olur 1-1. Beləliklə 11-ci turda keçirilən bütün qarşılaşmalarda vurulan qolları, maraqlı məqamları izlədik. Təbii ki,
bu tur geç yoğunlaştı. Bu birinci dövrenin son turuydu. Şimdi biz Ümlik'te hem 11. tur hem de birinci dövre hakkında danışacağız. Yani ayrı ayrı oyunlara toxunmuruq. Çünkü vaxt amili de var. Hele karşıda daha bir tur var. 12. turun oyunları hakkında artık müfessel söhbətimiz olacak. Kerem Hanım sizden başlayalım. 11. tur yekunlaşdı ve ne demek olar? Hem birinci dövrenin yekununun da olan mübarizə, turnir cədvəlindəki vəziyyət ve 11. turda qeydə alınan nəticələr haqqında. Əvvəla gənc həmkarımız Eldəniz Süleymanın vəfası münasibətilə bütün ailələrinə başsağlığı verirəm ona. Allah rəhmətindən diləyim. Çünki əsr olsun ki, məşqçilik kariyeri, məşqçilik işi belədir. Əsəbdən, stresdən mən aldığım məlumata görə bugün oyun ərəfəsində, yəni oyundan sonra dünyasını dəyişmişdir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. İkinci, ben təhlilə başlamamışdan onu da qeyd edeyim ki, Neftçi komandasının klubunun baş deməli prezidenti Sadıq Sadıqov ziyarətdən dönübdür. Onun da ziyarəti Allah qəbul eləsin. Qəlbinə, niyyətinə görə Allah dualarını qəbul eləsin. Ve oyunlar hakkında onu deyə bilər ki, 11. turla Azərbaycan Premier Ligasının təsnifat mərhələsinin birinci dövrəsi yekun vurdu. Bu tur, daha doğrusu birinci dövrə nəyini yadda qaldı? Bildiyiniz kimi uzun müddət Simurq birinci sıradaydı. Nəhayət birinci sıranı 11. turda təhvil verdi. Bildiyiniz kimi keçən oyun Interlə məğlub olduqdan sonra öz mənzəsini azalan heçisi elədi və bu turda Neftçiyə məğlub oldu. Məğlub olduqdan sonra artıq ikinci deməli pilləyə keçdi. Inter artıq birinci sıradadır. 19 xalla Simurq, 19 xalla Interlə birinci ikinci sıranı bölüşdülər. Inter isə çox inamlı qələbə qazandı Kəpəz üzərində və bu qələbə ilə 19 xalla ikinci birinci sıraya keçdi. Ardınca bir neçə komanda, xüsusilə də mən onu deyə bilərəm ki, deməli bu turnir cədvəlində Neftçi udmaqla 4-cü sıraya, Azal 3-cü sıraya, Qarabağ 5-ci sıraya, hətta 1-ci 6-lığa yaxın olan Qəbələ, deməli Turan, deməli Rəvan 3 namizəd 1-ci 6-lığa namizəd olmasına baxmayaraq 1-ci dövrəni 6-lıqda bağladılar. Məsələn, indi biz 11-ci turu təhlil edirik, ancaq 12-ci turun nəticəsinə görə bu komandalar altdan kənarda qaldı. Yəni 2-ci dövrə başladı. Ancaq 1-ci dövrəni onlar 1-ci 6-lıqda başa vurdular. Ona baxmayaraq hazırda 2-3 komanda müstəsnə olmaqla, xüsusilə də Kəpəz, bilirsiniz ki, axırın sırada Bakı, bir də ona yaxın Sumqayıt. Sumqayıt da Gəncə ilə deməli Xəzərlənkən heç elədi. O da deməli altlıqdan kənarda qaldı. 3 komanda birinci altılığa namizət kimi deyil, mübarizə apara bilirlər. Hələ qarşıda çox oyunlar var. Ancaq ona baxmayaraq demək olar ki, altılıq birinci dövrədə altılıq məlum oldu. 3 komanda da birinci altılığa girmək fürsətini yaxaladı. Bu komandaların içərisində demək olar ki, Rəvandır, Qəbələdir, Xəzərlənkəran. Düz 12-ci turda bu komandaların qazandığı nailiyyətə görə altıncı altılığa girdi Qəbəli ilə Xəzərlənkəran. Ancaq birinci dövrədə altılıqdan kənarda qaldılar. Ona görə də oyundan sonra Yunus Hüseynov istifasını verdi. Deməli, yeri gəlmişkən onu qeyd edim ki, birinci dövrə və təsnifat mərhələsinin birinci dövrəsi nə ilə yadda qaldı? Bildiyiniz kimi, qrafik çox sıxdır. Komandaların hazırlığında bəzilərində problem yaranır. Milli komandaların oyunu ilə qədər komandaların bəziləsi həftəli sikli keçənmirlər. Xüsusilə bu Neftçiyə aiddir. Neftçi 3 gündən bir, 4 gündən bir oyun oynayır. Bir də Avropada iştirak elədiyindən Neftçinin problemləri çox olur. Yəni bəzi oyunları qeyri-sabit oynayır. Xüsusilə də Neftçinin bildiyimiz kimi bəzi problemləri var. Biz problemi qeyd eləmişik. Bu problemi həll etməkdə bu deməli nəticələr olacaq. Çünki müdafiədə problemləri var, oyunçu dəyişikliyində, kompleksləşmədə problemlər, hazırlıqda problemləri var. Bir də Avropa turnirində tamam fərqli bir oyun keçirirlər. Bəli, danışacağıq. Sadəcə onu demək istəyirəm ki, birinci dövrə nəyi göstərir? Birinci dövrə onu göstərir ki, hər hansı bir komanda, hətta bu günləri deyək, 11-ci sırada olan Bakının da birinci altılığa girmə şansı var. Ancaq bu nədən asılıdır? Təsəvvür edin ki, 18-ci tur dekabr ayında başa çatır. 4 tur, hansı ki deməli növbəti ilə oynanacaq. Martın 3-ündə artıq deməli ikinci təsnifat mərhələsi artıq play-off mərhələsi başlayacaq. Deməli martın 3-ünə kimi hər bir komandanın 4 oyunu uğurlu keçsə 12 xal edir. Yəni 6-lığa girmə şansı var. Ona görə də hələ 12-ci tur olmasına baxmayaraq artıq bu ilin sonuna qədər 6 tur var. Bir də fevrala başlayacaq 4 tur var. Artıq 12 tur qarşıdadır. 12 turu uğurla başa vuran komanda birinci altı yerini tuta bilər.
Bu da komandaların ümit verici bir faktörüdür. İkinci bir taraftan bir şey de nezaret çatırım ki artık noyabr ayında kubok da başlayır. Yani bu komandaların da necə ki biz Neftçinin demir artık Neftçi deyək ki belə kubok oynayacak, Avro Liga'da oynayacak, Çempionatda oynayacak. Artık Neftçinin yüklənməsi, Neftçinin grafiki daha sıx olacak. Yani bunu da nezaret çatırım ki o biri komandalar da Neftçiyə qoşulacak kubok yarışına iştirak edəcəklər. Komandaların bu türünə yaş hazırlaşması için mütləq bu turnirdə uğur kazanması lazım. Bir deyiz ki milli komanda 14'ü. Deməli 20'sinde deməli 18'inde tur başlayır. O tur dekabr 28 kimi gedir. Orada artık deməli 6 oyun olacak. 6 oyunda uğurlu kazanan komandalar birinci altıqda heç olmasa bu ilin sonuna kimi təmin edə bilərlər. Sadəcə bu komandaların problemlerini biz incələyəcəyik, təhlil edəcəyik. Sadəcə mən deyə bilərəm ki hər bir komandanın altıqda durmaq şansı var. Hətta belə deyək ki 9 sal olan Kəpəzində riyazi baxımından ancaq nəzəri cəhətdə riyazi baxımından bəlkə də məsələn deyək gələcək göstərir məsələn Bakının da deyək ki belə bir qədər şübhə yoradı ancaq Bakı da hər il bu problemi yaşayır. İlkin Gəran müəllim ümumilikdə öz münasibətini bildirdi. Yəni 11-ci tur bir sıra məqamlarla yadda qaldı. Ümumilikdə elə birinci dövrə Neftçi Simurq üzərində qalib gələrək o müəyyən uğursuzluqlardan sonra Rubin məğlubiyyətindən, Rəvan məğlubiyyətindən sonra müəyyən qədər özünə gəldi. Qəbələ son oyunlardakı uğursuzluğa nəhayət ki son qoydu və biz gördük ki indi 12-ci turdan da görəcəyik ki komanda da bu qələbə yüksək əhval ruhiyə yaratdı və sonra komanda öz meydanında Neftçini də məğlub etdi və eyni zamanda daha bir əsas məqam Yunus Hüseynovun istefası ilə bağlıdır ki məhz Sumqayıt Xəzər-Lənkəran oyunundan sonra da Yunus Hüseynov artıq Xəzər-Lənkəranla yollarını ayırdı. Ümumilikdə necə sənin fikrin necədir bu 11-ci turda olan qarşılaşmalara və İlk dövrə haqqında fikrini bilmək istərdik. Tura keçməməzdən öncə mən də ilk öncə başsağlığı vermək istərdim. Allah rəhmət eləsin. Eldən Süleymanov həm futbolçu kimi tanınmışdı, həm də artıq məşqçi kimi sözünü deməyə başlamışdı. Allah rəhmət eləsin. Allah yaxınlarına səbir versin. Və arzum odur ki, Qəbələnin o 17 yaşlı futbolçuları daim onun məsləhətlərini yadaşlarında saxlasınlar və çalışsınlar ki, yəni bundan sonra daha da güclü səviyyədə oynasınlar, güclü futbolçulara çevirsinlər və bununla da Eldəniz Süleymanovun ruhu da şad olsun. Allah rəhmət eləsin, doğrudan da futbol ictimaiyyətinin çox layiqli bir nümayəndəsi idi. Bu futbolumuz üçün ümumilikdə bir itkidir, futbol ictimaiyyətində başlıq olsun belə demək mümkünsə. Ümumilikdə 11-ci tur artıq çempionatın təsnifat mərhələsinin ekvatoru deməkdir və Gəray müəllimin o fikirlər razıyam ki, haradasa nəzəri cəhətdən hətta Kəpəzin də hələ də ilk altılığa düşmək şansı var. Bu çempionat ümumiyyətlə keçən mövsümdən nə ilə fərqlənir? Demək olar ki, keçən mövsümdə 8 komanda ilk altılıq uğrunda mübarizə apardısa, bu mövsümdə elədir. Sadəcə olaraq Simurq bu mövsüm daha iddialı görünür, daha güclü görünür. Və düzdür, keçən mövsümdə arada haradasa altılığa düşmək şansı vardı, amma o qədər də yüksək qiymətləndirmirdi. Amma bu mövsüm Simurq da altılığa düşməyə ən real namizədlərdən biridir. Yəni qalan 4 komanda, yəni Turan, Rəvan, Kəpəz və Sumqayıtın şansı məncə o qədər də yüksək deyil. Yəni hələ ki bu klublar həm ümumiyyətlə klub səviyyəsi baxımından, həm maliyyə baxımından hələ ki bu klublara aşkar liderlərlə ayrılaşmaq çox çətindir və çempionata bir aşkar demək olar outsider var bu Kəpəzdə. Lakin hər hansı bir favorit yoxdur. Demək olar ki, komandaların ola bilsin 6-7-si hələ də çempion şansını saxlayır və bu intriqa əlbəttə ki, çox maraqlıdır. 11-ci tur barədə nə demək olar? Azal artıq 4 turdan sonra qələbə qazanıb və həmçinin Qəbələdə Ramiz Məmmədovun gəlişindən sonra ilk qələbəsini qazandı. Bununla da biz gənc məşqini təbrik edirik və 11-ci turda elə bil ilk turun axırında Simurq öz liderliyini əldən verdi Interə. Çox sağ olun. Yəni hələ 12-ci turun qarşılaşmalarından keçməmişdən özə bildirim ki, hələ ümumilikdə yəqin ki biz 12-ci tur haqqında 11-ci turda qeydalı nəşələrə də hələ toxunacaq. Yəni ümumilikdə müzakirələrimiz olacaq. İndi isə 12-ci turun